Herkese selam. Öznet kanalına hoş geldiniz. Dostlar, eğer sizin qaz sərfiyyatını ölçen sayğacınız bloklanıbsa, yani bir çoxları sayğacın koda düşmesi olarak bunu adlandırır, asanlıqla onu açmaq yolunu sizə bu videoda izah edəcəyik. İlk növbədə klapanı bağlayırıq ki, qaz sərfiyyatı baş verməsin. Əgər sayğacın balansında müvafiq miqdar kubmetr qaz varsa, bu halda 1 manat yükləmək kifayət edir. Lakin əgər qaz sayğacın balansı sıfırdırsa, istifadənizə kifayət edəcək qədər kartın balansını artıra bilərsiniz. Kartı daxil edirik. Kart yaddaşındakı məlumatlar sayğaca yazılır. Bundan sonra isə mütləq göy düyməni sıxıb saxlamağı unutmuruq. Göy düyməni sıxıb saxladıqda sayğacda timer görəcəksiniz. Geri sayım bitəndən sonra sayğac blokdan çıxmış hesab oluna bilər. Bundan sonra isə sadəcə klapanı tez açmağa tələsməyin. Gözlüyün 5 dəqiqə keçsin, daha sonra isə klapanı açıb istifadəni davam etdirə bilərsiniz. Bu qədər dostlar, güman edirik ki bu videoda maraqlı oldu. Kanala abunə olmağı unutmayın. Növbəti videolarda görüşmək ümidi ilə.